Ceyhun, həsrət gəlir. Mən təzədən gələrəm. Özün oxuyursan da bu mahnıları hamısını. Aboy vurmaqdır, bu gipsdir, bu işləri bacaram bu. Toydan da qabaq evi təmir eləyirlər. Onu da bir dənə gör, neymirsən. Və canlılara dəyən oğlanam. Peki, həyat sizi cərimələməsin. Ceyhun, səni nə qəzəbləndirir? Hal-hazırda da Ceyhun bəy elə gərgindir. Aldın səbri, qərarımı. Gözəl boğazlanan sonra istəyir, mən də boğaz eləyim. Aa, özünüz bilərsiniz. Dördün ahı bu axşam saat 21:00-da Space'de.